Hər birinizi salamlayıram, əziz izləyicilər. Bu dəfə kimyəvi reaksiyaların sürəti, kimyəvi tarazlıq mövzusunun illər üzrə qəbul imtihanlarında düşən sualların 2005-2017-ci ilə qədər olan sualların izahlarını paylaşacağım. A-nın başlanğıc qatlığı mənə verib neçə? 0.8. B-nin başlanğıc qatlığı 0.4-dür. Təbii ki, C-nin başlanğıc qatlığı olmayacaq. Tarazlıq qatlığı verib mənə B-də nə qədər? 0.1. A-da verib. A, biz A-la C-yə baxmıram. Baxın, B-nin başlanğıc qatlığı 0.4-dürsə, tarazlıq qatlığı 0.1-dirsə, deməli, reaksiya nə qədər sərf olunacaq B-dən? 0.3. Əgər 1 mol B-dən 0.3 mol sərf olunursa, o zaman 2 mol A-dan nə qədər sərf olunar? Deyəcəksiniz, minus 0.6 mol. Əgər 1 mol B-dən 0.3 mol sərf olunursa, bəs 2 mol C-dən neçə mol əmələ gələr? Deyəcəksiniz, plus 0.6 mol. Səbəb nə oldu? Baxın, B 1 moldur, A 2 mol, 2 mol. Yəni, 2-nin 1 və 2 nisbətində reaksiya baş tutub. A-nın başlanğıc qatlığı 0.8 mol böl litrdirsə, reaksiya 0.6 mol sərf olunursa, tarazlıq qatlığı 0.2 mol böl litr. C-nin də tarazlıq qatlığı olar 0.6 mol böl litr. Tarazlıq sabitini məndən soruşduğuna görə K tarazlıq sabiti bərabərdir. Əmələ gələn maddələrin tarazlıq qatlıqları, yəni 0.6 üstləri yazacağıq. Əmsalı 2 olduğu üçün kvadratə yüksəldirik. Bölünsün reaksiyaya daxil olan maddələrin tarazlıq qatlıqları hasilinin və üstləri varsa onlarda nəzərə alınmaqla hesablanacaq. A tarazlıq qatlığı 0.2 əmsalı 2 olduğu üçün kvadrat vurulsun. B tarazlıq qatlığı 0.1 əmsalı 1 olduğu üçün üstü 1 bərabərdir. 0.36 bölək, 0.4 vuraq, 0.1. 0.4.36 gedər 9 qalar, bu da edər, ona vursaq 1, bu da 90. Doğru cavabımız B variantı 90. 2005-in birinci qrupundadır. Hansı reaksiyada təzyiqin azalması və temperaturu artırdığı da tarazlıq ilkin maddələrin alınması istiqamətinə yönələr. İlkin maddə nə deməkdir? Başlanğıc maddə deməkdir. Yazıram bura, başlanğıc. Yəni, başlanğıc dedikdə biz haranı nəzərdə tutacaq? Sol tərəf. Yəni, tarazlığım sol tərəf istiqamətə getmiş olsun. Temperatur dedikdə mən ilk öncə bunu bir daha burada izah edirəm. Əgər temperaturun tarazlığa təsiri mənə sualda soruşulsa, əzbər yadda saxlamayacağım, məntiqlə yadımda saxlayacağım. Nədir burada məntiq? Əgər reaksiyam ekzotermikdirsə, bu o deməkdir ki, reaksiyadan sonra müəyyən qədər istilik ayrılır, düzdür. Reaksiya bitdikdən sonra, yəni mühitdə istilik olur. Bax, əgər mühitdə istilik varsa, deməli sistemin tarazlığı, yəni sistem sol tərəfə gedəcək ki, yəni bu Q sərf olunsun. Yəni sol tərəfdə də nə olsun? İstilik yaranmağa başlasın. Yəni ona çalışacaq bu sistem. Ona görə sol tərəfə gedəcək ki, sağ tərəfdə istiliyin miqdarı nə etsin? Azaltmış olsun. Deməli, belə nəticəyə gəlir ki, ekzotermik reaksiyalarda mən temperaturu artırsam və ya ekzotermik reaksiyalarda heç temperaturu artırmasam belə plus 2 olduğuna görə tarazlıq sol tərəf istiqamətə yerini dəyişmiş olacaq. Ona görə mən ekzotermik reaksiya götürəcəm, çünki mənə temperaturun artılması deyir. Ona görə endoların üzərindən bir xətt çəkərəm. Təzyiqin azalması isə, bunu necə izah etmişdik? Baxın, qabdır, qabda qazlar var. Misal üçün, NO, oksigen, NO2 qazları var. Əgər mən burada, bu qabda porşeni, baxın, bu porşen hissəni aşağıya doğru sıxsam, nə deməkdir bu? Sıxıramsa, təzyiqi artırıram, düzdür. Əgər mən təzyiqi artırıramsa, qazlar, porşeni sıxıramsa aşağıya doğru, qazlar nə olmağa başlayır? Sıxılmağa başlayır. Əgər qazlar sıxılırsa, o zaman qazların quruluşundakı sahə nə olmuş olacaq? Həmin sahə də sıxılmış olacaq. Əgər sahə sıxılırsa, bu zaman nə kiçilməlidir? Həcim avtomatik kiçilməlidir. Çünki həcim nə ifadə olunur? Sahə ilə ifadə olunur. Buna görə də mən təzyiqi artırsam həcm azalması istiqamətinə,
Təzyiqi azaltsam, həcm artması istiqamətində tarazlığı yerini dəyişər. Əgər təzyiqin azalması məndən soruşursa, deməli, mənim ilkin maddələr tərəfim hansı tərəfdir? Sol tərəf. Sol tərəfimdə həcm ən yüksək çox olanı götürmüş olacağım. Baxaq. A variantı olmayacaq. B variantı olmayacaq. C variantına baxıram. Sağ tərəfdə 2 həcm. Hə, zaten B variantını çıxacaq. Endotermik reaksiyaları çıxmışıq. Burada A deyilsə cavab avtomatik C variantı olacaq. Baxın, sağ tərəfdə 2 həcm qaz var. Sol tərəfdə 2 buradadır. 1 də buradadır. 3 həcm, yəni 3 mol və ya 3 həcm qaz var. Deməli, həcmin artması istiqamətinin yerini dəyişmiş oldu. Qrafik əsasən tau 1 zamanına dək, bax tau 1 zamanına dək bura qədər sistem nədir? Tarazlıqdadır, aydın məsələdir. Hansı dəyişikliklər aparmaq lazımdır ki, tau 2 zamanındakı, bax burada tau 2 zamanında mən ilk öncə reaksiyamı düzəltməliyəm. X plus Y alınıb nə? Z. Niyə belə oldu? Çünki X-dan sərf olunur, Y-dən sərf olunur. Bu deməkdir ki, bunlar reaksiya daxil olan maddələrdir ki, zamanla sərf olunur. Bunların qatılığı azalır və ya molu azalır. Amma Z-in molu əmələ gəlirsə, yəni artırsa, bu o deməkdir ki, Z-in qatılığı artır və tarazlıq da sağ tərəfə doğru yerini dəyişmiş olacaq. İndi nə deyir? Hansı dəyişikliklər aparmaq lazımdır ki, tau 2 zamanındakı tarazlıq halı alınsın? Baxın, əgər entalpiya müsbətdirsə, bu nə reaksiyasıdır? Endotermik reaksiyadır. Endotermik reaksiyanı əzlə. Çaşdırmamaq üçün sağ tərəfə Q də yaza bilərsiniz və ya sol tərəfdə plus Q də yaza bilərsiniz. Sağ tərəfdə mənfi Q-dürsə reaksiya bitəndən sonra, deməli sol tərəfdə müsbət Q-dür. Bu nə deməkdir? Yəni X ilə Y qazı müəyyən qədər mühitdən istilik alıb, yəni udub, Z maddəsi əmələ gəlib. Bu o deməkdir ki, sol tərəfdə nə var? Plus Q, yəni istilik var. Əgər istilik var idisə, biz onda nə deyirdik? O zaman istilik var idisə, tarazlığım hara gedəcək? Sağa. Deməli, əgər istilik var idisə və ya endotermik reaksiyalarda, yəni endotermik reaksiyalarda mən temperaturu artıraramsa tarazlıq yerini sağ tərəfə dəyişmiş olar. Sistemin həcmini azaltmaq. Mən görürəm ki, sol tərəfdə 2 həcm qaz var, sağ tərəfdə 1 həcm qaz var. Və burada tarazlıq hansı istiqamətdə yerini dəyişir? Sola. Amma mənə deyir ki, sistemin həcmini azaltmaq. Əgər mən həcmi azaldıramsa, deməli, tarazlıq yerini hansı istiqamətdə dəyişmiş olacaq? Yenidən sağ tərəfə yerini dəyişmiş olacaq. Deməli, mən bunu bir götürəcəm. Temperaturu azaltmaq olmayacaq. Təbii ki, biz bayaq izah etdik bunu. Sistemə X maddəsi əlavə etmək. Əgər mən burada X maddəsi əlavə edirəmsə, yəni X-in qatlığını artırıramsa, deməli, bu X-dan daha çox sərf olunmalıdır. Bu o deməkdir ki, sistemin tarazlığı sağa getməlidir ki, yəni bu X-in plus Y reaksiyası davam eləsin ki, X-dan sərf olunsun, qatlığı aşağı düşsün. Buna görə, hansı maddənin qatlığını artırıramsa, tarazlıq onun əksi istiqamətinin yerini dəyişmiş olacaq. Orada olan maddənin əksi istiqamətinin, yəni X soldadır, sağa tarazlıq yerini dəyişəcək. Doğru cavabımız 1-3 olmuş olacaq E variantı. 2006 birinci qrup hansı reaksiyalarda təzyiqin azalması tarazlığı sağa yönəldir? Yəni, təzyiq azalanda həcm nə olmuş olacaq? Artmış. Yəni, sağa yönəldər deyirsə, sağ tərəfdə mənim həcmim nə olmalıdır? Çox olmalıdır. Baxın, birinci reaksiyada sol tərəfdə 1 həcm qaz var, sağ tərəfdə 2 həcm var. Bunu götürəcəm, çünki sağ tərəfdə həcm çoxdur. Burada həcmlər bərabərdir. 2 həcm sol tərəfdədir, 2 həcm sağ tərəfdədir. Üçüncüdə baxaq, 1 həcm azotdur, 3 həcm hidrogendir, cəmi 4 həcm sol tərəfdədir, 2 həcm qaz da sağ tərəfdə amoniak. Bu da olmayacaq, çünki sağ tərəfdə həcm azdır. Burada doğru cavabınız yalnız 1 olmuş olacaq. 2007-ci ilin 4-cü qrupunda belə bir sualımız var. Yazaq CH3, COOH. Reaksiyanın tarazlıq sabitini soruşur. Baxın, görürəm, CH3COOH-ın başlanğıc qatılığı 2-dir. Yazıram üstündən, başlanğıc qatılıq 2. CH2H5OH-ın başlanğıc qatılığı 3-dür, yazdım. Bunlar tarazlıq, təbii ki, bu olmayacaq. Tarazlıq qatılığı CH3COOH2H5-də 1-dir. Avtomatik olaraq reaksiya sərf olunması neçə olacaq? 1, yəni 1 mol əmələ gəlirsə 1 molundan, o zaman bunları da 1 mol, özür istəyirəm, sərf olunacaq, minus 1-lər.
Əgər SHC OOH-ın başlanğıc qatlığı 2-dirsə, 1 mol sərf olunubsa tarazlıqda 1 qalacaq. SHC OOH-dan başlanğıcda 3 mol böl litrdirsə və 1 mol sərf olunursa tarazlıq halında 2 mol böl litr qalmış olar. Tarazlıq qatlığının, daha doğrusu tarazlıq sabitini də hesablamağımız üçün yazacağıq 1 üstü 1, çünki əmsalı 1-dir, bölə 2 üstü 1 vuraq 1 üstü 1. Bu da eder 1 bölü 2, yani 0 tam 10'da 5. Doğru cevabımız Y variantı. 2007-ci ilin birinci grupu reaksiyasında tarazlığı məhsulların alınması istiqamətində necə yönetmək olar? Endotermik reaksiyadır. Mən özümü çaşdırmamaq için bura bir plus Q yazdımsa, harda müsbət Q varsa, tarazlıq onun əksi istiqamətində gedəcək ki, o istilik sərf olunsun, sağ tərəflə sol tərəf bərabərləşsin. Deməli, tarazlıq məhsulların alınması istiqamətində necə yönəldərəm? Karbon qazının qatılığını artırmaqla. Əgər mən burada karbon qazının qatılığını artırsam, təbii ki, yəni tarazlıq sağ tərəf istiqamətində yerini dəyişəcək ki, çünki bu karbon qazından daha çox sərf olunmalıdır. Yəni, hansı maddənin üzerine əlavə eləyirəmsə və ya qatılığını artırıramsa, bu o deməkdir ki, tarazlıq həmin maddə olduğu tərəfin əksi istiqamətinə yönələcək. Yəni, sol tərəfdə isə karbon qazı, sağ tərəfə tarazlığını yönələcək. Doğru cavabımız burada A variantıdır. Misal üçün, B-yə baxaq, təzyiqi deyir artırmaqla. Mən təzyiqi artsam, sağ tərəfdə həcm kiçik olmalıdır. 4 həcm sağdadır qazım. Sol tərəfdə de 2 həcm var. 1 mol CH4, 1 mol karbon qazı. Deməli, bu deyil. Vəsairən, bax, belə tapa bilərsiniz. 2008-ci ilin 4-cü qrupunda belə bir sual var. Reaksiyasında ayrılan hidrogen qazının həcminin zamandan asılı qrafikə əsasən hansı ifadələr doğru deyil? Mən görürəm ki, tau 1 anında hidrogenin həcmi 1 litrdir. Tau 2 anında 2 litr olub. Deməli, hidrogen qazı əmələ gəlib burada. Və reaksiyanın sürəti zaman asılı olaraq dəyişir. Aydın məsələdə dəyişir. Görürsünüz mü qrafiki? Bu doğrudur. Tau 1 anda ayrılan hidrogen həcmi 2 litrdir. Tau 1 anda 1 litrdir. 2 litr deyil. Sink toz halına salınarsa reaksiyanın sürəti artar. Bəli, bərk maddələr xırdalanarsa daha reaksiya daha sürətlə gedər. Bunu mən orqanizmamızla da müqayisə etmişdim. Misal üçün, qidanı biz çeynəmədən udsaq, veya çeynəyərək qəbul etsək daxilimizə mədəmiz hansı qidanı daha tez həzm edir? Təbii ki, çeynənmiş, yəni asan olan qidanı daha tez üyütmüş olar. Doğru cavabımız burada olacaq. 1 ve ha, doğru deyil soruşur. Doğru deyil yalnız 2. 2008-ci ilin birinci qrupu azotun hidrogenlə reaksiyası verib. Hidrogenə görə sürəti 0,9 verib, amonyaka görə sürəti soruşur. Baxın, əgər hidrogenə görə 0,9-dursa, yəni 3 molu 0,9-dursa, bəs amonyaka görə sürəti neçə olar? Baxın, mən bunu hesablamaq üçün bayaq mol məsələlərində 0,9 yazaram x-sisə, amma 3 moluna görəm ki, 2 mol, yəni amonyaka əmələ gəlir. Bu da edər 0,6 və ya şifahi şəkildə də bunu tapa bilərsiniz. Baxın, N2 plus H2, 2NH3, bu da 3 moldur. Əgər bu 0,9-dursa 3 molundan bu nə qədər olar? 0,3. Çünki 1 mol da axı, düzdür. Yəni 0,19-u 3-ə bölərəm, bu 1 moldur. Əgər 1 molundan bu 0,3-dursa 2 molundan nə qədər olacaq? 0,6. Yəni bu məsələləri artıq düşünürəm, şifahi həll edə bilirsiniz. 2009-cu ilin 4-cü qrupu. Deməli, mənə deyir ki, həcmi 1 litr. Yəni, həcm 1 litrdir. Artıq yeni məsələlərdə bu 2-3 litrdə verilir. Tarazlıq halında, tarazlıq hanı haradır? Baxın bura. Tarazlıq halında qabdakı A, B, C maddələrin miqdarı verir mənə 2, 4 və 8 mol. Qaba neçə mol B, M, A? Bura qədər hələ mən həll etməliyəm. Bunun başlanğıc qatlığı olmayacaq. Əgər C tarazlıq qatlığı 8-dirsə, deməli 8 mol da əmələ gəlib deməkdir. 1 mol C-dən 8 mol əmələ gəlirsə,
O zaman hərəsindən 1 mol olan A ve B maddelerinden ne kadar sərf olunacak? Deyəcəksiniz 8 mol. Ve A'nın başlangıç katlığı bəs neçə olacak? Eğer 8 mol reaksiyada A sərf olunub 2 tarazlı katlığı mol bölü litr tarazlıqda qalıbsa, deməli A'nın başlangıç katlığı 10'dur. B'den eğer 8 mol sərf olunub tarazlıqda 4 mol litr alınıbsa, başlangıç katlığı 12'dir. Bu məsələmizin ilk hissəsi. İndi keçirik digər hissəsinə. Deyir ki, qaba neçə mol B maddəsi əlavə etmək lazımdır ki, növbəti tarazlıqda, baxın, növbəti tarazlığı mən yazıram burada. Növbəti tarazlığı. Niyə siz çaşdırır bu? Baxın, növbəti tarazlıqda deyir, qabda 9 mol C maddəsi olsun. Nə qədər B maddəsi əlavə etməliyəm? Bilmirəm, 4 plus X qədər. Bu da 2, düzdür. İndi bura mən bu 2-ni yazacağım mı sizcə? Deyəcəz, xeyr müəllim. Səbəb, çünki mən görürəm ki, tarazlıqda olanda C maddəsi 8 olub. Növbəti tarazlıqda 9 olursa, bu nə deməkdir? Qatlığın artması deməkdir. Bir vahid artması deməkdir. Yəni, plus bir qədər artdı. Bu, əgər plus bir qədər artırsa əmələ gələn maddədə, deməli, reaksiya daxil olanlarda bu nə deməkdir? Minus bir qədər azalacaq. Düzdür? Minus bir və minus bir. Məsələn, burada nə var ki? A'nın tarazlıq katlığı oldu 1, 4'te oldu 3 plus x. Burada da oldu 9. Bunu bir daha buradan yazıram. Bakın A, B ve C. Yekun tarazlıq katlıqları neçə oldu? Bakın 1 A'da, 3 plus x B'de, 9 mol litrede C'de. Burada ne tənliyim olacak? 3 plus x beraber 9, x beraberdir 6. Bu kadar sadə. İkinci bir yolu da var bunun. Tarazlıq sabitini ilk əvvəlki tarazlıq katlığı üçün tapmaq. Yəni tarazlıq sabiti bərabərdir. Ən uzun yoldur. Burada məntiqdən istifadə eləsəz x-in 6 olduğunu görmüş olursunuz. Tarazlıq sabiti bərabərdir. 8 bölək 2 bıraq 4. Düzdür. Bu elədi 1. Növbəti bu tarazlıq katlığı üçün tarazlıq sabitimi neyəcəm? Hesablayacağım. Demək 1 bərabərdir. Ne oldu? 9 bölək 1 bıraq neye? 3 plus x. Düzdür? 3 plus x. Buradan x'i tapsaq beraber olacaq 6'ya. Doğru cevabımız B variantı. 2009'un birinci grupu. Reaksiya deyir 70 dərəcə Selsidə 40 saniye başa çatır. Bəs 50 dərəcə Selsidə neçə saniye başa çatar? Mən temperaturu nə etdim? Temperaturu azaltdım. Deməli, mənim reaksiyam neçə başa çatacaq? Yəni 40'dan yuxarı bir ədəd olacaq. Görəm cevapların hamısını da elədi. Deməli, məsələni həll edəcəm. Yazacağım. Tau 2 bölü 40 bərabərdir 2 üstü 70 çıx 50 böl 10, 70 çıx 50 böl 10, 22. 4, tau 2 bərabərdir neçə? 4 vur 40, 160 B variantı. 2010-cu ildə belə bir sual var. Yenidən yazacağım mən reaksiyamı. Yenə də ənənəmizə sadiq qalaraq. Qapalı bir qabda 0,6 mol NO və 0,14 mol oksigen qarışdırıldıqda, baxın, başlanğıc qatlıqlarını verib NO'nun 0,6 və 0,14 mol oksigen. Tarazlıq anında bu artıq olmayacaq. Tarazlıq anında başlanğıc maddələrin molekulları sayı cəmi. Molekul sayı nədir? Molekul sayı dedikdə biz nəyə başa düşürük? Həm də mol, düzdür. Mol madde miqdarı Avogadro qanununda izah etmişik. Başlanğıc madde mol molekular sayı cəmi məhsulun molekular sayına bərabər olur. Burada başlanğıc maddelerin molekulları sayı deyirsə, mən axı bilməyəcəm, məhsul olacaq. Çünki bərabərdir deyir məhsulun molekulları sayına. Yəni mən burada həm reaksiyaya daxil olan maddələrin, həm də reaksiyadan alınan maddələrin molekulları, yəni mol saylarını bilmirəm axı. Amma bircə bilirəm ki, 2 mol NO reaksiyaya daxil olub, olacaq 2x, 1 mol oksigen reaksiyaya daxil olub, x və 2 x qədər də nə əmələ gəlib? NO kəminə gəlib. Və buradan tarazlıq qatlıqlarını tapsam, baxın, bu neçə elir? 0,6 minus 2x, oksigen 0,14 minus x, NO2 2x. Yəni, mənim burada əsas məqsədim bu x məhsulunu tapmağım olmuş olacaq. Bir tənlik qurmuş olacağım. Hansı tənlikdə o? Deyir, başlanğıc maddələrin molekulları sayı cəmi, yəni
Başlanğıc maddə molekulları sayı cəmi, düzdür, bərabərdir nəyə? Məhsulun molekulları sayına. Yəni, buradan 0,6 çıxaq 2x plus, bu eləyəcək 1 çıxaq 3x keçid o tərəfə 1 bərabərdir 5x, x bərabərdir 0,2. Mən bu 0,2-ni tapandan sonra gətirib harda qoyacam? X-ların yerində. 0,6 çıxaq, 2 vuraq, x neçə oldu? 0,2. Belədi 0,4, belədi neçə? 0,2. 0,4 çıxaq, x neçədir? 0,2. O da elədi 0,2. 2x-də 2 vuraq neçə? 0,2, o da edər 0,4. Və yekun tarazı sabitimi verib, qabın getdiyi qabın həcmini soruşur. Buradan tarazlıq sabitim nəyə bərabər olacaq? Tarazlıq sabitim bərabərdir. Baxın, 0,4 bölək V, çünki biz V-ni tapmalıyıq qabın həcmini. Nə edirdik? Tarazlıq qatmanla bölürdük V-yə. Üstü 2 kvadrata yüksəldirik. Bölünsün. NO-da neçədir? 0,2 bölək V. Vırıq nəyə? Kvadrata yüksəldirik. 2 vırırıq. 0,2 bölək V üstü 1. Bu da bərabərdir. V-lərin biri gedər. Yuxarıda qalar 0,16 bölək aşağıda 0,4 V. 0, daha doğrusu 0,16 V və qalxdı yuxarı. 0,4 vıraq 0,2. K tarazı sabiti də 8-dir. Deməli, buradan 0,4 ilə 0,16 getdi, qaldı demək 4, 4V, yəni buradan 1,6 bərabərdir 4V, V də bərabərdir 0,4-ə. Növbəti 2010-cu ilin birinci qrupunda belə bir sual var. T2, T1, VT2, VT1, 8-dir. 2-nin kubu bərabərdir, qamma üstü temperaturun dəyişməsini soruşur. Bir də qamma üstü, yəni 2 üstü T2 çıxaq T1 bölək 10 desəm, 2-lər gedər, T2 çıxaq T1 bərabərdir 30 edər. Əgər mən qammanı 2 götürsəm, dərəcə 30 olmuş olacaq. Baxın, B variantı. Əgər 3 götürsəm, 2-nin kubu bərabərdir 3 üstü T2 çıx T1 bölək 10, buradan alınmayacaq. Çünki bu 2-lər ixtisar getməliyidir. Riyaziyyatdan artıq bunu bilirik ki, üstlərin bərabərləşdirməsində sağ tərəfdən sol tərəf bir-birinə bərabər olmalıydı. 2012-ci ilin 4-cü qrupu, belə bir sual var. Bu da tarazlıqda olan bir sistemdir. Bir sistemə A maddəsini əlavə edirəm. Əgər mən burada A maddəsini əlavə edirəmsə, A-nın qatığını artırıramsa, tarazlıq hansı istiqamətə getdi? Tarazlıq sağ istiqamətə getdi. Və burada B-nin qatlığı nə olacaq? Azalacaq. D-nin qatlığı artacaq. Amma müəyyən müddətdən sonra nə olur? Sabit qalır. Baxın. D-nin qatlığı müəyyən zamandan artdı, amma sonradan sabit qaldı. Doğru cavabımız B variantı. Birinci qrupa belə bir sual var. Deyir, hansı reaksiyada təzyiqin dəyişməsi kimyəvi tarazlığın yer dəyişməsinə təsir etmir? Yəni, təzyiq dəyişəndə, əgər dəyişmirsə, yəni tarazlıq dəyişmirsə, bu zaman həcmlər sabit qalmalıdır. Sol tərəfdən sağ tərəfin həcmi. Baxaq, sol tərəfdə burada 3 həcm qaz var, sağ tərəfdə 2 həcm var, tarazlıq dəyişəcək. Burada sol tərəfdə 3 həcm qaz var, sağ tərəfdə 2 həcm var, tarazlıq dəyişəcək. Sol tərəfdə 4 həcm qaz var, sağ tərəfdə də 4 həcm qaz var, burada dəyişmə yoxdur. D variantında 1 həcm sol tərəfdə qaz var, sağ tərəfdə 2 həcm var, dəyişir. Y variantında sol tərəfdə 4 həcm qaz var, sağ tərəfdə 2 həcm var, tarazlıq dəyişir. Doğru cavabımız C variantı. 2013-ün 4-cü qrupunda belə bir sual var, tarazlıq sabitinin bəzən belə sualda düşür. Tarazlıq sabitinin düsturunu əks etdirir bu. K tarazlıq sabiti bərabər olacaq nəyə? Əmələ gələn, yəni məhsulların mol qatlıqları hasilinin qatlıqları hasili əmsallar vasitə üstləri də nəzərə alınır. Bölək reaksiya daxil olan maddələrin qatlıqları hasili. Hansı reaksiyada təzyiqin azaldılması tarazlığı sağa yönəldər? Təzyiqin azaldılması deyirsə və tarazlığı sağa yönəltmək istəyirsə, deməli, mənim sağ tərəfimdə həcmim nə olmalıdır? Çox olmalıdır. Baxıram birincidə sol tərəfdə 2 həcm var, sağ tərəfdə 4 həcm var, 1-i götürürəm. İkincidə sol tərəfdə 1 həcm var, sağ tərəfdə 2 həcm var, 2-ni də götürürəm.
Üçüncü reaksiyada isə sol tərəfdə 2 həcm var, sağ tərəfdə də 2 həcm qaz var. Dəyişmir. Doğru cavabımız Y. Bəti 2013-cü ildən daha bir belə bir sualımız var. Deyir ki, hansı halda tarazlıq sağa yönələr? Baxaq. Birincidə nə deyir? Azot monoksidi çıxartdıqda. Mən əgər NO-nu, NO qazını buradan çıxardıramsa, tarazlıq elə özünə tərəf gedəcək ki, sağ tərəfə gedəcək ki, sol tərəfdə sərf olunma geçsin ki, axı sağ tərəfdən NO-nu çıxartmırsan, sərf etmirsən. Ona görə sol tərəfdə də sərf olunma getməlidir ki, sistem tarazlıqda olsun. İkinci, azot monoksid əlavə etdikdə, əgər mən azot monoksid NO əlavə eləyərəmsə, tarazlıq sol tərəf istiqamətində yerini dəyişəcək. Çünki əgər bunu NO əlavə etmişəmsə, deməli bunun qatlığını artırmışam. Qatlığını artırmışamsa, sağ tərəfin qatlığı çox olur. Deməli tarazlıq sol tərəfə getməlidir ki, reaksiya sol tərəfə getməlidir ki, NO-dan sərf olunsun, sağla sol bərabərləşsin. Üçüncüyə baxırıq su əlavə etdikdə. Su əlavə edirəmsə, yenə də qatlıq tarazlıq sol tərəfə getmiş olacaq. Hara əlavə edirəmsə, onun əks istiqamətinə. Suyu çıxardıramsa sağ tərəfə. Temperaturu artırdıqda, baxıb görəm ekzotermik reaksiyatı sağ tərəfdə plus Q var. Əgər sağ tərəfdə plus Q var idisə, yəni temperatur var idisə, mənim tarazlığım sol tərəfə doğru gedəcək ki, sol tərəfdə də plus Q-lər olsun, yəni sağ tərəfdəki plus Q azalsın, sərf olunsun reaksiya sərf olunduqca temperatur da azalacaq, yəni istilik də sərf olunacaq. Ona görə temperaturu artırdıqda burada tarazlıq sola gedəcək, temperaturu azaltdıqda sağa gedəcək. Sağa yönələr deyirsə, 1-i götürəcəm, 4-ü götürəcəm və 6-ını götürəcəm. Reaksiyası üçün doğru ifadələri müəyyən edin. Sulfat turşusunun alınması mərhələlərindən biridir, bəli. Katalitik reaksiyadır, bəli. Temperaturu artırdıqda tarazlıq reaksiya məhsullarının alınması istiqamətində gedir. Baxıram, ekzotermikdir. Ekzotermik reaksiyada əgər plus Q hardadırsa, tarazlıq onun əksi istiqamətində gedəcək. Temperaturu artırdıqda tarazlıq reaksiya məhsullarının alınması yox. Reaksiya daxil olan maddələr istiqamətində gedir. Doğru cavabımız 1-2. Hansı reaksiyada temperaturun artırılması və təzyiqin azaldılması tarazlığı reaksiya məhsullarının alınması istiqamətinə yönəldər? Ekzotermik reaksiyalarda, yəni istiliyin ayrılması, baxın, reaksiya baş verir və istilik ayrılır. Misal üçün bu. Burada istilik ayrılırsa, tarazlıq sol istiqamətə doğru gedəcək. Yəni sistem sola doğru getmiş olacaq. Niyə görə? Çünki axı burada istilik var. Yəni, istiliyi mən buradan yox etməliyəm. Bu səbəbdən tarazlıq sol istiqamətə tərəf getməlidir. Sistem sola doğru yönəlməlidir. Temperaturu artırarıq hansında? Endotermik reaksiyalarda. Misal üçün, baxaq, endotermik reaksiyalarda bu tərəf plus Q-dür, düzdür. Endotermik hansı tərəfdə plus Q-dürsə, tarazlıq onun əksi istiqamətinə getmiş olacaq. Burada görürük ki, istilik var. Yəni, istilik varsa, tarazlıq sağ tərəfə doğru getmiş olacaq. Cavablarımda endotermik reaksiya olacaq. Deməli, doğru cavabımız nə olacaq? Doğru cavabımız burada A variantı olmuş olacaq. Reaksiya daxil olur bərk alında maddə. Burada qaz alında maddə yoxdur, amma reaksiya nəticəsində 2 həcm. Baxın, 1 mol, yəni 1 həcm NH3, 1 həcm H-xlor qazı var burada. 2 həcm sağ tərəfdə mənim qaz alında olan maddəm əmələ gəlir. Dördüncü qrupunda belə bir sual var. Biz ilk öncə, baxın, bu hissəni qoyuruq kənara və qrafiki mütləq şəkildə oxumalıyıq. Əgər qatılıqda azalma varsa, reaksiya daxil olma var. X plus, baxıb görürəm ki, Z maddəsində burada, fikir verin, Z maddəsində azalma olduğu üçün Z maddəsi reaksiya daxil olur, çünki sərf olunma var. Buradan sıfırdan başlayaraq qatılıq artıbsa, bu nə deməkdir? Əmələ gəlmə, yəni zamanla reaksiya məhsullarının qatılığı artır deməkdir bu. Başlanğıcı çalışın, ən yuxarıdan yazın ki, başlanğıc sözü digərlərinə qarışmasın və sizi çaşdırmasın. Mən belə bir məsləhət görərdim. X-in başlanğıc qatılığı neçədir? 4-dür. Yazıram 4. Gəlir 3-ə doğru, fikir verirsinizmi? 1 mol sərf olunur, 3 tarazlıq anıdır və 1 mol x-dan sərf olunur 4-dən 3-ə. Z maddəsinin başlanğıc qatılığı 3-dür. Z maddəsi gəlir, demək, tarazlıq anı 1-də
Fikir verirsiniz. Tarazı qanı harda yarandı? 1-də yaranır. Burada tarazı qanı harda yaranır? 3-də yaranır. Z baxıram nə qədər sərf olunur Z-dən? 3-dən 1-ə. 2 molda Z-dən sərf olunur. Y-dən təbii ki reaksiya baş verərkən başlanğıcda heç bir qatılığı olmaz. Amma Y-dən əmələ gəlməyə baxıram mən. Tarazı anında qatlığı 2 mol litrdir və reaksiya sərf olunmasında neçə olacaq? Plus 2 olmuş olacaq. Bunlar isə minusdur, çünki reaksiya sərf olunma hər zaman minusla ifadə ediləcək. Deməli, X oksigendir, diqqətli oluruq. Çünki 1 moldur, fikir verin. Z 2 moldur və sərf olunandır. Deməli, mənim Z-im SO2 olacaq. Sərf olunandı. Baxın, reaksiyada sərf olunur SO2. Ona görə 2 mol. Amma SO3 olacaq. 2 molda əmələ gəldiyi üçün. Doğru cavabımız burada Y variantı olmuş olacaq. 2015-ci ilin 4-cü qrupunda belə bir sual var. Qrafika əsasən reaksiyanın tarazı sabitini hesablayın. Mən nə edirdim? Yenə də hər zamanki kimi. Çalışın hər zaman A plus bizim qaydamızı tətbiq edəsiz C qaz. Yazacağım üzərlərindən başlanğıc, reaksiya sərf olunma və tarazlıq anı. Belə bir xətt çəkirsiniz ki, çaşmayasınız. Görürəm ki, A maddəsinin başlanğıc qatlığı burada 14-dür. Yazaram 14. Tarazlıq anı artıq burada 10-dur A-da. Ki verirsiniz, tarazlıq 10-dur. Deməli, A nə qədər sərf olunub? 4 mol litr sərf olunub. B-yə baxıram. B-nin başlanğıc qatlığı 12-dir. Tarazlıq anı B-nin 8 mol böl litrdir. Nə qədər sərf olunub? Deyəcəksiniz, 4 mol litr sərf olunub. Başlanğıcda təbii ki, C-dən olmayacaq. Əmələ gəlib C-dən nə qədər? 4 mol litr əmələ gəlib. Tarazlıq qatlığı da 4 mol litr olmuş olacaq. Bizdən tarazlıq sabitini istədiyinə görə K tarazlıq sabiti nəyə bərabər olacaq? 4 əmələ gələnlər üstlər cəmlənir, amma burada mollar hamısında 1 olduğu üçün heç birini qüvvətə yüksətməyəcəyik. 4 üstü 1 bölək 10 üstü 1 vuraq 8 üstü 1. Bu gedər 4-dən 8 burada qalar 2. 1 bölək 20. 2016-cı ilin 4-cü qrupu belə bir sual var. Yenidən mən reaksiyamı mütləq şəkildə yazacağım. CO üstə gələk oksigen alındı 2 CO2 qaz. Qaz alındı. Burada 1-2 düşdü. Başlanğıc, yenə də reaksiya sərf olunma və tarazlıq. Bütün tarazlıq məsələlərində bunu tətbiq etməlisiniz. Mən görürəm ki, CO ilə oksigenin başlanğıc qatlıqları N veribdir. Yəni eyni CO və N qeyd etdim. Təbii ki, CO2-nin başlanğıc qatlığı olmayacaq, sıfırdır. Tarazlıq qatlıqları X, Y, Z, yəni COX, oksigen Y, CO2, Z şəklindədir. Başlanğıc qatlıq N-dir və deyir yarısı sərf olunursa bu neçə olacaq? 0,5-in. Əgər bu 0,5 N bundan sərf olunursa 2 moldur. Bəs oksigendən nə qədər sərf olunar? Oksigen 1 mol olduğu üçün 0,5 N-in yarısı qədər sərf olunacaq. Minus 0,25 N qədər. Bəs əgər 2 mol CO 0,5 N qədər sərf olunursa, bəs 2 mol CO2-dən nə qədər alınacaq? 0,5 N qədər alınmış olacaq. Buradan açıq-aşkar biz görürük ki, X-in tarazlıq qatlığı N çıxaq 0,5-in 0,5-in, oksigenin tarazlıq qatlığı N çıxaq 0,125-in, yəni 0,75-in, karbon qazının tarazlıq qatlığı isə reaksiyanın alındığı miqdara bərabər olacaq 0,5-in, çünki bu 0-dır. Buradan görürük ki, demək Y X-dan böyükdür, Y Z-dən böyükdür. Fikir verin, Y 0,175 endi, 0,5 enlərdən böyük olacaq və X da Z-də bərabər olmuş olacaq. Doğru cavabımız oldu 3, 4 və 5-ci cavab.